Bizim üçün ölkəmizin əminamanlığı, xalqımızın əminamanlığı, təhlükəsizlik, sabitlik, xalqımızın rifahı, bizim müstəqil siyasətimiz hər şeydən üstündür. Öz sözünü demək lazımdır. O qərəzli yanaşmanı ifşa eləmək lazımdır. Necə ki, mən bunu edirəm. Daima. Və kifayət qədər faktlar var. Bunu demək üçün siyasətçi olmaq lazımdır. Adi vətəndaş bunu görür televiziyada. Baxın, görün, bizə demokratiyadan dərs vermək istəyənlər hansı cinayətlər törədirlər. Xalqın gözü qarşısında, dünyanın gözü qarşısında dinc nümayişçiləri vururlar, əzirlər, gözlərini çıxardırlar, öldürürlər, həbs edirlər. Avropanın dırnaq arası demokratiya beşiyi sayılan ölkələrdə jurnalistləri əsassız ittihamlarla həbs edirlər, çürüdürlər onları. Göz qabağında itlərlə, atlarla dinc nümayişçiləri dağıdırlar. Bir ölkədə yox, iki ölkədə yox. Demək olar ki, bu indi bizi tənqid etmək istəyən məkanda kütləvi hal alıb. Müsəlman miqrantlarına qarşı baxın, necə münasibət göstərir. İtlərlə onları əzirlər, qəfəsə salırlar. Qəfəsə 21-ci əsrdə və orada sonra yemək parçaları atırlar, heyvan kimi. Budur bu münasibət. İndi də bütün vasitələrdən istifadə edib onları əzmək fikrindədir. Bəs o miqrantlar hardan yarandı? Nə üçün onlar yarandı? Nəyə görə öz ölkələrini tərk etdilər? Kim onların ölkələrinə basqın etdi? Kim o ölkələri məhv etdi? Kim sabitliyi pozdu? Kim milyonlarla qaçqının yaranmasına səbəbkar oldu? Ona görə kim bunu edibsə, qoy onun acısını da çəksin. Onları didərgin salanlar gəlsinlər, onlara sahib çıxsınlar.